Hər vaxtınız xeyir olsun dəyərli dostlar, hörmətli izləyicilər. Mən Əliyev Samir Sabanovoğlu gözləndən birinci qrup Əliy. Stansusunqad Yeni Yaşaş məhəlləsi 35-ci binadan hər birinizə salamlayıram. Və əziz dostlar, sizlərin hər birindən xahiş edirəm ki, bu yayımımı bəyənib paylaşasınız ki, səsimiz aidiyyətə olan orqanlara çatdırılsın. Çünki biz müəyyən problemlərlə qarşılaşmışıq. Yəni mən tayyarı izləyicilər, bildiyiniz kimi cənab prezidentimizin sərəncamı ilə ümumi gözlər əlillər və şəhid ailələrinə yeni yaşayış massivindən mənzillər təqdim olundu. Buna görə dövlətimizə minnətdarı təşəkkür edirik. Və lakin mən 2 aydır ki, artıq yəni bu əraziyə köçmüşəm, bu əraziyə yaşayıram. Müəyyən problemlərlə rastlaşmışam. Çox xahiş edirəm ki, Yəni bu problemlərə aydınlıq gətirilsin və öz həllini tapsın. Demək bildiyiniz kimi Stansusun qaytda yeni yaşayış massivi, yəni yeni tikililər. Mən 35-ci binadan bir daha e, bildirirəm ki, yəni çıxış eləyirəm. Demək burada vəziyyət necədir? Dəyərli dostlar, bildiyiniz kimi e, yəni əlillər artıq burada, yəni yaşayırlar. Əsasən də gözlər əlillərdir. Yəni burada ə, axşam vaxtı, gecə vaxtı işıqlandırma sistemi çox zəyifdir. Yəni buna görə bizim dostlarımız, yoldaşlarımız olduqca əziyyət çəkirlər. Yəni bu işıqlandırma sistemi çox xahiş edirəm ki, öz həllini tapsın küçələrdə. Və yəni burada ə, itlərin sayı gecə vaxtı, axşam daha doğrusu, saat 6-dan 7-dən sonra itlərin sayı daha da çox olur. Yəni olduqca 20, 30, 40. Yəni bunları çox xahiş eləyirəm ki, adiata olan orqanlar, yəni bu işlə məşğul olsunlar. Və əsas problem, yəni müəyyən natərizliklər ilə rastlaşmışıq. Yəni bildiyiniz kimi, bu binaların hər ərazisinə hələ ki xadiməçilər kəyim olunmuyor və müəyyən natəmizliklər olur. Yəni belə deyək ki, olurdu o, insanlıqdan kənar insanlar da binalardan müəyyən məişət tullantıları atırlar küçələrə. Bu da xoşa gəlməz hadisələrə səbəb olur. Çox xahiş edirəm ki, bununla da bağlı adiət olan orqanlar məşğul olsun və ən əsası, yəni bu ərazidə terminalların sayı çox azdır. Yəni hal-hazırda və bu dəqiqədə mənim evimdə su yoxdur. Yəni su gəlmir. Mən karta su, yəni vəsait yükləyə bilmirəm ki, o sudan istifadə edə biləyim. Çünki deyirlər ki, 1-2 dənə terminal var ərazidə və onlar da belə deyək, internet e, ucvatından, internet olmadı bu ucvatından, e, yəni belə deyək ki, çox, yəni müşkil məsələ olub ki, biz karta Iı, yəni vəsait çüyəy. Buna görə biz məcbur olub, yəni Yasunqayta və yaxuddakı gedib kənardan işi, su, yəni elektrik enerjisini, yəni bunları biz ıı, belə deyək ki, çatdıra bilmirik. Yəni ıı, vaxtı vaxtında nail ola bilmirik bu işə. Bu belə və nəyi demək istəyirdim, dəyərli dostlar. Və çox xahiş edirəm ki, burada şəbəkə sistemi Yəni ümumi azərsə bokser nar. Yəni çox xahiş edirəm ki, burada da bu şəbəkə sistemli düzənləndirilsin. Çünki e, görürsüz ki, evdə hal-hazırda bu deyə məndə məsəl üçün Azərselin şəbəkəsi yoxdur. Yəni otağın ərazisindən heç ora zəng edə bilmək mümkün olur. Məcbur olursan ki, çıxasan çörə bəyərə bir qırağdan bucaqdan, yəni zəng edəyəsən. Mən çox xahiş edirəm hər birinizdən. Allah hər birinizə can sağlığı versin və mən inanıram ki, tez bir zamanda bu problemlər aradan qaldırılacaq. Qaldırılacaq. Hər birinizə təşəkkür edirəm. Allah hər birinizi qorusun. Allah hər birinizi vaq.